Vaxtın 3 iqtisadiət xəbərləri efirindəyik studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayırıq. Azərbaycanın neft-qaz sektorunda ÜDM əvvəlki il müvafiq dövrünə nisbətən 97,5% artıb. Dövlət Statistika Komitəsindən bildirilib ki, bu ilin yanvar-may aylarında neft-qaz sektorunda 20 milyard 703,13 milyon manatlıq ÜDM istehsal olunub. Qurban bayramı ilə əlaqədar bütün sosial müavinətlər qrafikdən əvvəl ödəniləcək. Dövlət Sosial Müdafiə Fondundan verilən məlumata görə, iyunun 22-sində müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımlarının ödənilməsi nəzərdə tutulub. SpaceX şirkətinin Falcon 9 daşıyıcı raketlə İndoneziyanın telekommunikasiya peykatı Satriya-nı orbitə çıxaracağı barədə tərtibatçı şirkət məlumat yayıb. SpaceX raketi Amerika Birləşmiş Ştatları Kosmik Qüvvələrinin Florida ştatındakı Canaveral burnunda yerləşən bazasındakı 40-cı buraxılış kompleksindən buraxılıb. Qeyd edək ki, Satriya İndoneziyanın ən böyük telekommunikasiya peykıdır. Təxminən 5 ton ağırlığında olan cihazın dəyəri 550 milyon dollar qiymətləndirilir. Nyu Yorkun Namix əmtəə birjasında təbrikasın qiyməti ucuzlaşıb. Nəticədə muavinənacağın qiyməti 1 milyon BTÜ üçün 1.98% azalaraq 2.58 sent təşkil edib. Bugünən etibarən bir müddət əvvəl müvüz elan edilmiş Qınaqbank ASC-nin əmanətçilərinə kompensasiyaların verilməsinə başlanılır. Əmanətlərin sığortalanması fondunun himayəçilik şurasının qərarına əsasən Qınaqbankda qorunan əmanətlərə görə kompensasiyaların verilməsi üçün agent bank qismində Bank respublika seçilib. Əmanətçilər kompensasiyaların alınması üçün agent bankın ölkə ərazisindəki müvafiq filiallarına və şöbələrinə lazımi sənədləri təqdim etməlidirlər. Qeyd edək ki, əmanətlərin sığortalanması haqqında qanunma uyğun olaraq sığortalanmış əmanətlər üzrə əmanətlərin 100%-i qədər kompensasiya ödəniləcək. Xatırladaq ki, Günaybank Bank Bakı Apellyasiya Məhkəməsinin inzibatı Kolleqiyasının 18 may 2023-cü il tarixli qərarı ilə müflis elan edilib. Azərbaycanda nağdsız ödəniş sistemlərinin payı durmadan artır. Səbəblərdən biri rəqəmsal innovasiyalar dövründə qlobal maliyyə bazarlarının transformasiyaya məruz qalmasıdır. Bu isə öz növbəsində yeni nağdsız ödəniş həllərinin tətbiqi ilə nəticələnir ki, ölkəmiz də həmin trenddən kənarda qalmayıb. Azərbaycanda ilk rəqəmsal həllərin tətbiqinə 2019-cu ildən başlanılıb. Tokenizasiyanın tətbiqi ilə atılan ilk addımlar bu gün kifayət qədər ciddi uğurlara imza atıb. Hesablamalar göstərir ki, ötən il ölkədə kartlarla aparılan ödənişlərin həcmi 55 milyon manattan çox olub. Qeyd olunan göstəricilər bu il daha da artıb. Belə ki, ilin ilk rübində kart ödənişlərinin ümumi dəyəri 17,556 milyon manata çatıb. Nağdsız ödənişlərin həcminin artması həm də rəqəmsal həllərin çeşidinin çoxalması deməkdir müxtəlif yeni təbliğlər, yeni üsullar, yeni servisləri Azərbaycana gətirməkdəyik. Burada B2B Connect-i mən xüsusən qeyd etmək istərdim ki, B2B Connect ümumiyyətli SIM-ə, yəni 80 ölkədən çox olan bir bölgədə ilk olaraq Azərbaycana təqdim olunmuşdu. Bunu biz 2021-ci ildə bazara çıxarmışdıq. Bu son deyil. Tap to form, yəni faktiki olaraq Android cihazlarının NFC modulu olan Android cihazların terminalar çevrilməsi, kiçik və orta biznesə dəstək Ümumi səmərəlliyi isə töhfə verən naqdsız ödənişlərə keçid rahatlıq, təhlükəsizlik və gücləndirilmiş şəffaflıqla daxil olmaqla çoxsaylı üstünlüklər vəd edir. Rövşən Əliyev, Xalid Əliyev, Rəyəbənənyarlı İqtisadiyyat xəbərləri. Dünyada sürətlə dəyişən bank maliyyə sektorunda baş verən yeniliklərə daha bir əlavə olunur. Bu süni intellektdən istifadə etməklə yeni bankçılıq həllərinin hazırlanmasıdır. Yeniliyin bu sahəyə 100 milyardlarla əlavə dəyər qazandıracağı gözlənilir. Burada robot məsləhçilər də xüsusi rol oynayacaq. Ətrafla amektashımız Rövşən Əliyevin sujetində. Hazırda süni intellekt və maşınla öyrənmə texnikasından istifadə edilməklə 2,76 trilyon dollarlıq aktivlər idarə edilir. Bu həmçinin iqtisadiyyatın ümumi dəyər zəncirində yeni gəlir imkanları yaradır. Texnologiya maliyyə sahəsində fırıldaqçılığın daha tez aşkar olunmasına, kredit və alqoritmik ticarətin sürətlənməsinə, maliyyə mübadiləsi birjaları üzrə proqnozların dəqiq verilməsinə yol açır. Xüsusi olaraq da biometrik tanınma məsələsini mən qeyd etmək istəyirəm ki, bunun hal-hazırkı dövriyəsi 8.5 milyard dollar civarındadır. Eyni zamanda rəqəmsal tanınma və şəxsi platformaların, investisiya platformalarının idarə edilməsi kimi texnologiyalar da süni intellekt və maşından öyrənməyə əsaslanır. Azərbaycanda da süni intellekt əsaslı həllərin qurulması istiqamətində işlər aparılır. 2022-2026-cı illəri əhatə edən sosial iqtisadi inkişaf strategiyasında bununla bağlı konkret hədəflər də müəyyənləşdirilib. Bəs bu texnologiyalar Azərbaycanın mövcud bank maliyyə sistemində hansı dəyişikliklərə səbəb olacaq? Süni intellektin tətbiq olunması burada müxtəlif alqoritmlər və müxtəlif yanaşmalar tətbiq oluna bilər ki, bunların nəticəsində bir çox ə bir dataları, bir data dediyimiz böyük dataları təhlil eləyərək, bunların nəticəsində çox-çox faydalı və monetizasiya ola bilən trendlər və hansı yollar meydana çıxarıla bilər. Süni intellektin əsas faydası eyni anda bir neçə iş görmə qabiliyyətinə sahib olması, məlumatları təkcə verilənlər bazasında deyil, bütün şəbəkədə toplaması, böyük informasiyanı modelləyə bilməsidir. Amma buna baxmayaraq qüsurlar da mövcuddur. Bunlar əsasən yanlış məlumatların daxil olduğu təqdirdə yanıltıcı proqnozların verilmə ehtimalı və ümumilikdə prosesin bahalı prosessorlar və resurslar tələb etməsidir. Rövşən Əliyev, Xalid Əliyev, Sədaqə Süleyman, İqtisadiyyat xəbərləri. OPEC-in baş katibi Haysam Elqais Azərbaycanda səfərdadır. Bu səfər neft ixrac edən ölkələr təşkilatının ölkəmizlə əlaqələrinin daha da inkişaf etdirilməsi baxımından vacib sayılır. Azərbaycanda fosil yanacaqlar sahəsinə investisiya yatırılacaq. Bu açıqlamanı neft ixrac edən ölkələr təşkilatı, yəni OPEC-in baş katibi Haysam Əlqaisi Prezident İlham Əliyevin qəbulunda olarkən edib. Bildirib ki, dünya iqtisadiyyatının artması nəticəsində ümumilikdə enerji çoxalan tələbat nəzərə alınaraq son zamanlar fosil yanacaqlar sahəsinə investisiyaların azalması müəyyən narahatlıq doğurur. Bu baxımdan da bu sahəyə investisiya artırılması vacibdir. OPEC baş katibinin Azərbaycana səfəri etibarlı tərəfdaşlığın göstəricisi kimi qəbul edilir təndirilir. Son səfər də ondan xəbər verir ki, Azərbaycanın enerji ölkəsi statusu növbəti illərdə qorunmaqla yanaşı, eyni zamanda bu Azərbaycan həm də Azərbaycan regiondakı mövqeyinin daha da güclənəcəyi gözlənir. OPEC baş katirin səfəri də məs bundan xəbər verir. Nəzərə alsaq ki, Azərbaycan 2050-ci ilədək enerji ölkəsi statusunu qoruyub saxlayacaq və əgər sən də əsrim müqaviləsinin həmin müddətə qədər uzadılması ilə bağlı xəbər verir ki, Azərbaycan həmin müddətə dək neft hasilatını davam etdirəcək, yeni yataqların kəşf edilməsi, həm enerji və qaz hasilatının artmasına imkan verəcək. Qeyd edək ki, OPEC neft ixrac edən ölkələr tərəfindən neftin qiymətinin tənzimlənməsi məqsədi ilə yaradılan təşkilatdır. Bu təşkilatın üzvləri iqtisadiyyatı əsasən neftdən asılı olan dövlətlərdir. Samir Cəbarov, Necət Qasımov, İqtisadiyyat xəbərləri. Yanğın, sel, fəlakət, zəlzələ kimi gözlənilməz hadisələr hər an qapımızı döya bilər, bizi xərçə sala bilər. Bəs belə bir vəziyyətdən çıxış yolu üçün ən optimal variant nədir? Bəli, sığortadır. Daşınmaz əmlak sığortasından danışacağıq, sujet izləyəcək. Azərbaycanda daşınmaz əmlak sığortasının həm könüllü, həm də icbari növündən istifadə edilir. Adından da göründüyü kimi, könüllü növ sırf əmlak sahibinin arzu və istəyinə bağlıdır. Yəni daşınmaz əmlakını istədiyi məbləğdə sığortalatdıra bilər. İcbari növdə isə təyin olunmuş konkret məbləğlər əsasında sığorta prosesi reallaşdırılır. Sığorta şirkətləri artıq baş verən hadisələr zamanı vətəndaşlara, biznes subyektlərinə dəyən maddi zərərləri sosial şirkətlər qarşılamış olurlar. Təbii ki, daşınmaz əmlakın sığortasının nəyə görə icbari olduğunu ə, diqqətə alsaq, burada ə, həm vətəndaşların sosial rifahını qorumaq, həm dövlətin onlara verdiyi ə, sosial ə, belə demək rifahın təmin olunması ilə bağlı dəstək məqsədinin bir növ ə, bir üzəsində görmüş olarıq. Mütəxəssis deyir ki, sığortanın həyata keçirilməsi üçün daşınmaz əmlakın mütləq çıxarışı olmalıdır. Çıxarışı olan mənzillərin illik sığorta haqqı Bakı üzrə 50, Gəncə, Sumqayıt və Naxçıvan üzrə 40, digər şəhər və rayonlara görə isə 30 manatdır. Ümumiyyətlə, qeyd olunan xoşa gəlmə hadisələri baş verdiyi vaxtda dövlətimiz hər zaman olduğu kimi vətəndaşlara olan sosial dəstəyinin sadiqliyini davam etdirir və kompensasiyalar ödəyir. Və bu kompensasiyalarda əsasən dövlət büdcəsi vəsaiti ilə qarşılanır. Təbii ki, əgər əhali və biznes subyektləri sığortalanarsa, artıq bu sığorta mexanizmi ilə təmin olmuş olur və beləliklə də dövlət büdcəsinə əlavə bir yük yaranmır və sığorta mexanizmi bu zərərlər nəcisində meydana gələn maddi itkiləri qarşılamış olur qeyd edək ki, daşınmaz əmlak sığortasının icbari növ üzrə dəymiş zərərə görə Bakıda 25 min, Gəncə, Sumqayıt və Naxçıvanda 20 min, digər şəhər və rayonlardakı mənzillər üçün isə 15 min manat məbləğində sığorta təminatı verilir. Salatın Bir Muradova, Necat Qasımov, Könül Məmmədova iqtisadiyyat xəbərləri. Amerika Birləşmiş Ştatlarının dövlət borcu ilk dəfə 32 trilyon dollara ötüb. Bu barədə ABŞ Maliyyə Nazirliyi məlumat yayıb. Bu Birləşmiş Ştatların dövlət borcu üçün rekord göstəricisidir. Bəs ABŞ-də borc tavanının artırılması kriptovalyuta bazarına necə təsir göstərəcək? Cavabı əməkdaşımız Əli Rəzayevin sujetində. Amerika Birləşmiş Ştatlarının ümumi ödənilməmiş dövlət borcu 32 trilyon 39 milyard 244 milyon dollara çatır. Bu o deməkdir ki, hələ yanvar ayında Amerika Birləşmiş Ştatları hökumətinin 31,4 trilyon dollar səviyyəsində müəyyən edilən borc tavanı bir qədər də yüksəlib. Bəs dövlət borcu tavanının artırılması yüksək volatillikli aktivlərə, konkret olaraq kriptovalyutalara necə təsir edəcək? Kriptovalyuta bazarını araşdıran ekspertlər deyir ki, borc tavanının yüksəldilməsi dollarə inamı sarsıdı da, əvəzində Bitcoinə və ya digər elektron pul vahidlərinə marağı artıra bilər. İndiki dövrdə kripto bazarı iki hissəyə bölünür. Birincisi, qiymətinin Bitcoin-in qiymətinin 19.000-ə düşməsini gözləyən tərəf, ikincisi isə 35.000 dollara qədər qalxmasını gözləyən tərəfdir. Hesab elirəm ki, bu orta bir rəqəm olacaq, hardansa ki, 22-27.000 dollar arası dəyişən qiymətlər olacaq. Çünki hazırda qabaqda yay fəslə gəlir və adətən bu fəslə böyük dəbəğalətlik olur. Ekspert hesab edir ki, dünyada dolların qiyməti ilə bağlı qeyri-müəyyənlik hökm sürür. Dolların dəyər itirməsi Bitcoin və digər maliyyə aktivlərində qiymətlərin qalxmasını şərtləndirəcək. Bu halda qızıl və digər qiymətli aktivlərin qiymət artımını gözləmək olar. Hətta JP Morgan kimi bankın analitikləri iddia edirlər ki, biz qızılın qiymətinin qalxması avtomatik olaraq da Bitcoin kimi aktivlərin də qiymətinin qalxmasına simulyasiya edirlər. Hazırda rəqəmsal pullara nəzarət tədbirləri artırılır, xüsusən Çin və Amerika Birləşmiş Ştatlarında. Amerika Birləşmiş Ştatları Təhlükəsizlik Qurumu SEC tərəfindən Binance və CoinBase-in məhkəməyə verilməsi kripto birjaları çökdürsə də, mütəxəssislər bazarın yenidən dirçələcəyini gözləyir. Əli Rızayev, Rəyəbənən Yarlığ İqtisadiyyat xəbərləri. Düyü məhsulatı kütləviləşdikdən sonra Braziliyanın minasje reis statında vəziyyət dəyişib. Bir neçə il əvvəl Nyu York bürosunda baş tutan təntənəli təqdimatdan sonra region diqqət mərkəzinə çevrilib. Ötən ildən etibarən litium ixracına icazənin verilməsi isə ştata marağı daha da artırıb. Sərt kontinental iqlimə malik olmasına baxmayaraq burada əhali sayı artır. Əvvəllər səfərlik vadisi adlanan ərazi litium vadisinə çevrilib. Kanada və Avropa şirkətlərinin bura sərmayə qoyması əhalinin gərilərini daha da çoxaldıb. Lakin iqtisadçılar sadə insanların görmədikləri məqamları dilə gətirirlər para las empresas el gobierno hizo obligatorio Europa və Amerika Birləşmiş Ştatları hasilatdan elektromobil istehsalınadək istehsal zənciri qurduğu halda Braziliyada hasil edilən litium sırf ixracə yönəldilir. Beləliklə Braziliyanın xammal ixracatından əsl ölkəyə çevrilmə riski artır. Ən əsası bu ixracat çox aşağı əlavə dəyər yaradır. Avropa Komissiyası ənənəvi sürücülük vəsiqələrinin elektron vəsiqələrlə əvəzlənməsini təklif edib. Vahid bazaya yerləşdiriləcək elektron vəsiqələr bir çox inzibati prosedurun həllini asanlaşdıracaq. Lakin məsələ bununla bitmir. Rəsmi Brüsselin bir məqsədi ölkə xaricində törədilmiş xətalara görə cərmələrin düzgün ödənilməsini təmin etməkdir. Çünki 2021-ci ildə Avropa İttifaqına üzv olan ölkələrin vətəndaşları İttifaqın digər ölkələrində törətdikləri qayda pozuntularının cəmi 40%-inin cəriməsini ödəyib. Məlumat bazası tam bazasının tam olmaması əksər hallarda sürücü məsuliyyəti cəlbinə imkan vermir. Komissiya da məhz bu bunun qarşısını almaq istəyir, bir sözlə rəqəmli texnologiyalar bəzi prosedurları asanlaşdırsa da qayda pozuntularının vəziyyətini çətinləşdirəcək. Hörmətli tamaşaçılar, son olaraq istirəm qaynar xəttimizi diqqətinizə çatdırım. 051 511 1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə bizə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesablarımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bu günlük bu qədər. Məmnuniyyətlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişlə davam edəcək. İzləməyi unutmayın. Təşəkkür edirik.